Yevlaqda iri qovaq ağacı aşaraq obyektlərə ziyan vurub. Hadisə rayonun yuxarı Salamabad kəndi ərazisində baş verib. Sakinlər bildirir ki, ağac qəfildən iki hissəyə ayrılıb. Qovağın iri budaqları kənd ərazisində olan ərzaq dükanları, bərbərxana və bir tövlənin damını yararsız hala salıb. Xoşbəxtlikdən hadisə zamanı xəsarət alan olmayıb. Dəyəmizdir, yəni peyəmizin də üstü başı yoxdur. Gel, xarab olubdur, təmiz dağılıb. Ona su krantımızdır, su motorumuzdur, yəni ziyan dəyibdir. Çox şey olubdur. Yəni hələ biraz Allahıma şükür ki, evimizə yəni ziyan olmadı ya, yəni uşaq olmadı altında. Yəni uşaqlar səhər-səhər oynayırdı burada, yəni yenə yaxşı səhər-səhər olmayıbdı ağac. 3-4 adələrində ağaç öz başına qırıldı, töküldü. 4 dənə mağazaya deyək, sahibkarlara zərər vurdu. Obyektlərin üst örtüklərinə ziyan vurubdu, bir də daşları düşübdü. Sakinlər deyir ki, Yevlaqın yuxarı Salamabad kəndi ərazisində aşan qovaq ağacının 70-80 il yaşı olar. Ağac içərisindən çürüdüyündən qəfildən aşıb.